Şuşa şəhəri işğal altında olduğu müddətdə Yuxarı Gövhərağa məscidi ermənilər tərəfindən dağıdılmışdı. Şəhər işğaldan azad edildikdən sonra məsciddə konservasiya və bərpa işləri aparılıb. Layihə Paşa Holding'in maliyyə dəstəyi ilə Azərbaycan, İtaliya və Türkiyə şirkətlərinin konsorsiumu tərəfindən Avstriyanın Vektorun Arxitektin şirkətinin nəzarəti ilə ilkin memarlıq üslubuna uyğun aparılıb. Məscidin daxilindən götürülən məhlul nümunələri, suvaq, təbii daş və kərpiç, ağac və boya nümunələri təhlil və düzgün konservasiya üsullarını əldə etmək məqsədi ilə Türkiyədəki Fatih Sultan Mehmet Vəkfi Universiteti nəzdindəki Ahmet Refik Ersen Restorasiya və Konservasiya Laboratoriyasında araşdırılıb. Bugünədək məsciddə möhkəmləndirmə işləri görülüb. İşğal dövründə məscidə ermənilər tərəfindən edilmiş müdaxilələr aradan qaldırılıb. Şuşa şəhərindən Bakıya gətirilmiş salqaya parçalarından emalatxanada pəncərə haşiyələrinin daş və figur hazırlanması işləri aparılıb. Minarələrin boya işləri və qoruyucu qatın tətbiqi yekunlaşıb və məscidin dam örtüyünün qurulması həyata keçirilib. Məscid ölkə əhəmiyyətli tarixi mədəniyyət abidələri siyasındadır. Bərpa işləri mədrəsə binasını da əhatə edib. Hazırda mədrəsə binasının ərazisində məscid minarəsinin ornamentləri və otaqların rəsmlərini işləmiş Mirmösün Nəvvab Qarabağiyə həsr olunan sərgi təqdim edilir. Qarabağ ədəbi mühitinin nümayəndələrindən biri, istedadlı şair, rəssam, musiqişünas, filosof, pedagog Mirmösün Nəvvab Qarabağiyə həsr olunan sərgidə görkəmli şəxsiyyətin Milli Azərbaycan Tarixi Muzeyində qorunan və 18-19-cu əsrlərə məxsus Azərbaycan silah sənətini özündə təcəssüm etdirən şəxsi silah kolleksiyası sərgilənir. Burada həmçinin Mirmösün Nəvvabın müəllifi olduğu və Şuşada öz nəşriyyatında dərc etdiyi kitablar, onun musiqi, kimya, astronomiya sahəsində fəaliyyətinin əks olunduğu eksponatlar nümayiş etdirilir. Sərgidə astronomiya elmi ilə maraqlanan Mirmösün Nəvvabın bu sahə üzrə çəkdiyi cədvəllər, səma cisimlərinin yerləşməsi və günəş tutulmaları ilə bağlı sxemləri də nümayiş olunur.